Azərbaycan prezidenti dedi ki, o iki dağın arasındakı Xankəndidir. Türkiyə prezidenti, otel orada mı? Xeyr, inşallah olacaq. İlham Əliyev ifadə etdi. Nədən bu kadrlar ekranlara gəlmir? Nədən bu məsələ danışılmır? Siz kimdən qorxursunuz? Siz kimin mediasısınız? Mən sual verirəm buradan. İctimaiyyət dünəndən narahatdır ki, hani bəs bir dənə də olsun Xankəndi məsələsi danışılmadı, Xankəndindən deyilmədi. Dəyərli izləyicilər, elə şeylər var ki, onlar o mətbuat konferansında ifadə olunmasa da, baxın necə ifadə olunur, fikir verin. Həm də bunu Türkiyə və Azərbaycan prezidentləri birgə ifadə edirlər. Bu bilirsinizmi nədir? Nədir erməniləri qorxutmaq istəmirsiniz? Siz də ruslar kimi ermənilər qorxur, onları qorxuya salmayaq deyirsiniz. Burasını anlamıram. Dünənləri hər iki prezidentin bu görüntüləri bütün media qurumlarında yayılmalıdır. Hər kəs bilməlidir ki, Xankəndi də Azərbaycandır. Və Azərbaycan prezidentinin ifadə etdiyi kimi inşallah orada da olacaq. Telin orada olması bunlara siyasi mesajlardır. Yəni bizim bayrağımız Xankəndində də olacaq. Təbii ki, bugün bizim suverenliyimiz tam şəkildə bərpa olunmayıb. Xankəndində hələ də terror birləşmələri mövcuddurlar. Amma kimlərsə bundan sui-istifadə edərək bu görüntüləri təqdim etməməsi Azərbaycan əleyhinə olan qüvvələri mən anlayıram. Amma bu özümüzünkiləri anlamıram. Bizə dövlətçilikdən dərs deyənləri anlamıram. Televiziyada Rusiyanın komandasına bizimkilər deyənləri anlamıram. Dünən Hulusi Akar'ı müsahibə alıb Rəcəb Tayyip Erdoğan Türkiyənin prezidenti yazanları anlamıram. Dünən kanallarında hörmətli cənab prezident Rəcəb Tayyip Erdoğanın xanımı Əminə Erdoğana Əsmə Erdoğan deyənləri anlamıram, ey mən. Bunları anlamıram. Bizə dövlətçilikdən dərs deyirsiniz. Nə bilim, belə qəribə qalır. Azərbaycan ictimaiyyətini hamı bilir ki, bugün Azərbaycan xalqını Xankəndi məsələsi narahat edir. Hamı narahatdır, hamı soruşur. Olub axı bu. Bu olub. Niyə gizlədirsiniz bunu? Niyə gizlədirsiniz bunu?